Komedi Hanadan Paytaht Salat adlı ilk solo konsert. Erşan'da pazar Kazetepe'de efire kaydır Komedi Hana. Gülmeli mezeli sahneleriyle size gülüş verir Komedi Hana. Yepyeni sahneler. Edirir her şeyin en güzelini. Sizlere gülüşür bahşederi biz. Sizin karşınızda Komedi Hana. Efire kayıdır Komedi Hana. Baş sponsorumuz 878 bizim yük daşıma ve evakuasiya xidmətidir. Həm evlərinizin və ofislərinizin daşınması, həm də avtomobilinizin evakuasiya olunması üçün sərfəli qiymətlərlə sizə peşəkar xidmət göstərən ən yaxın dostdur. 878 yığmağınız kifayətdir ki, evakuator xidməti cibinizə uyğun qiymətlərlə anında yanınızda olacaq. Etibarınız hədəfimizdir. Əlaqə nömrəsi 878. Xüsusi sponsorumuz Darenka şirniyyat məhsullarıdır. Darenka yüksək keyfiyyətli xam maldan və aparıcı İtalyan texnologiyası ilə istehsal olunmuş şirniyyat məhsullarıdır. Hər zövqdə və hər yaş qrupuna uyğun yumuşaq, unudulmaz dadları ilə vafli və konfet çeşidləri, həmçinin məhsul qrupuna yeni daxil olmuş tərkibində təbii süd olan şəkərli peçenyaları süfrənizin hər zaman bəzəyi olacaqdır. Darenka, unuda bilməyəcəyimiz bir dad. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Xüsusi sponsorumuz Alivia Zeytun Yağlarıdır. Azərbaycanımızın ən böyük zeytun bağlarına sahib olan Grand Agro MMC şirkəti Alivia zeytun yağının istehsalçısıdır. Alivia zeytun yağı İtalyan, İspan, Fransız zeytun sortlarından hazırlanır. Dəri, ürək damar və həzm sistemləri üçün əvəz olunmazdır. Alivia, sağlam həyata başla. Sponsorumuz Ülker 10 dekabra qədər davam edən hədiyəli lotereya kampaniyası keçirir. Sadəcə 8 manatlıq Ülker məhsulları alın, ülkerlotereya.az saytına qeydiyyatdan keçib qəbzi oxudun və lotereyada iştirak şansı qazanın. iPhone 13 Pro, Samsung Galaxy S22 Ultra, Samsung Galaxy Tab 8A, notebook televizorlar bir-birindən fərqli məişət əşyaları və yeni il tətilinizi keçirmək üçün İstanbula və Dubaya 2 nəfərlik bir həftəlik səyahət şansı əldə edə bilərsiniz. Və daha ətraflı məlumat əldə etmək üçün ülkerlotereya.az daha saytına daxil ola bilərsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanda yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Sponsorumuz Şəssi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şəssi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəssi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəssi, illərin təcrübəsi. Ha, belə toydan durub gəlməkmi olar, ha? Belə toydan durub gəlməkmi olar. Gəlin, gəlin. Bilin, bilin. Həmişə toyda, həmişə toyda. Sağ olun, sağ olun. Dualarımız üçün olsun. Sağ olun. Çox gözəl toydu. Çox, çox, çox. Çox qəşəng. Olduq, olduq gözəl toydu. Necə oynadıq, necə şey elədik. Yaxşı. Amma sənə deyim ki, mən... Quda bala! Quda altında. Bu burada yerden bazı yapıcı yer tapmadı, kay burada. Rahatlısı otur. Böyle hoştu, problem yoktu. Hoştu ki böyle. Otur ha. Sen de. Öyle mi? Çalışın kudama, zalama denemem. Gelin, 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 gelin oturun burada istiyorsun. Ay, daş at oğlum, daş ne kadar oynadın. Ay, hey, tanışma, benim... toydan tanışma. Öyle sen deyim, ben öğrendim, ben öğrendim. Toyun menüsü 85 manat idi. Stolun biri. Öyrəndin onu. Ha, yo məndə məndə xasiyyət var. Öyrənməsəm o toya pul yazdırmıram. Onu mütləq öyrənməliyəm. Hər şey bir yana, hər şey bir yana. Mən bilirsən harda ürəyim dağa döndü.
O ki, o deyirəm kız övladı başqa şeydir, ayrı bir şirinliyi var. Yaşa. O ki, o atası qolqana daşdı, böyle ağlı-ağlı, hönkül-hönkül ağlı-ağlı oynadı. Mən orada özümü saxlaya bilmədim ki. Kızın atası? Hə, hönkül-hönkül ağladı. Hə, 70 nəfər gəlməmişdi, ona ağlayırdı. Sən canım. Görmədim, vağzalda stolu qucaqlayırdı. Ne gəlmədin, Rafiq, Rafiq, ne gəlmədin? Hə, gəldin 35 yaşı var, onun atası vağzalıya ağlayıb yorulub, evcə. Hə, bilmirəm axı, mən həbul bilmişdim. Hə, deyərəm, toyda nə qədər vicdansız adam var idi. Aha, nə oldu? Nə qədər vicdansız adam. Lə, sən də oradaydın lan? Oradaydım. Dedim, taş da arxarsan da. Ha! Nə deyirdim, yapma. Ha! Yalmaz. Yalmaz, yalmaz, daha görürüm. Nə qədər vicdansız insanlar var da. Nə qədər vicdansız insanlar var. Deyirəm, stolun biri... Doktor, gəl, doktor. Narahat olmayın, narahat olmayın, narahat olmayın. Mən burada müəllimin yanında deyəm. Ya doktor, şeydirsə, qardaş dursun oturur. Ay, şeyləm, narahat olmayın. Qardaş nə durur? Bağır məlim, söhbət edeyim. Sən xanımlarla eləş istəyirsən orada. Ya, rahat olmayın da burada deyəm. Doktor həkimdə o qədər ayaqüstü əməliyyat eləyib ki, öyrəşim o. Ha, deyirəm, toyda stolun biri, həkdab 5 manatdır. Bəli. Ay, adam gördüm ki, getdi ora, 100 manat yazıldı. Hə, insafın olsun, yetimə də bir şey qalsın. Heç olmasa, bir 150 yazışı, bu yazıqa da heç olmasa, ən azından bir 65 manat qalsın. Çox vicdansız insanlar var. Düz, düz. Dəhşət, utandım yerə girdim mən orada. Mağar məlim, üzr istəyirəm, siz neçə yazdırdınız toya? 50 manat. Ha, onda dediyiniz bu sözlər sizə də aiddir yəqin ki. 5 manat, 1 qram da adəti yoxdur. 1 qram da adəti yoxdur. 50 salıb, aparıb 50 yazdırmışam. 100 salardı, 100 yazılardım. 200 yazılsaydı, 100 yazılardım. Məsəlsin də. Niyə? Çünki onun adı sanı var, 200 yazdırır. Mənim nəyim var, mən yazdırır. Aparıb, 100 yazdırarım, ma belə. Bir də şey soruşmaq istəyirəm. Bu toyda artıq sandı mənim doğrudan xeyir qalır orada. Mən bilmirəm, bax, onu görə soruşuram da. Ha, sən bilməyən şeyə qurt düşərə profesor. Ha, bildiyin. Bilmirəm. Bax, yəni. Arğa bax, arğa bax. Pişəm, pişəm. Sən mənə inət, nə üçünsünüz? Özün yaxşı bilirsən. Sən mənə Oynayardın da bir, oynayardın da arvadından. Özdə evdə dönə-dönə tapşırmışdım ki, bir medlinlə oynayaq, ha, kişi toyda. Elə yallı, elə yallı. Yallın da bir başında bu, bir başında mən. Heç cürə toqquşa bilmədi. Qovuşamadınız toy boyu. Qovuşa bilmədi, qovuşa bilmədi. O da oyundu, o da oyundu. Bir dənə də mahnı salındı medlini, o deyək, o dəqiqə vızıq, getdi foyiyə. Ha, sən canı yaxşıdır. Bunlar hamısı belədir. Göməyənki çox yönlüdür axı. Bu, bizim çabaq, hələ bizim çabaq, deyəm. Arvat, nə olub ki? Biz oynamadıq pə ya. Nə olsun oynadın? Necə nə olsun? Toy qutardı, xalxın arvatları çıxdı restorandan, hamısının əri gəldi, maşının qapısını açdı, arvat da keçdi, oturdu. Aha! Nə olardı ki, sən də yaxınlaşıb qapı açardın, mən oturardım. Mən nə vardım ki? Cürt, cürt, ged otur. Ayam, sənin arvadın belə danışanda mən nerv oluram da? Sən kimsən, sən kimsən qapı açdın? Sən bəkə İngiltərəli kralçasın xəbarımız yoxdur, ha? Hay! Ha, bir dək, ha! Kimsən, sən? Ha, bir dək, ha! Sənin nəslində! Ha! Ağar məlim, ağar məlim, ağar məlim. Ağar məlim, olmaz ki. Ağar bilməyəm, kim kimin arvadını? Ha, bir dək. Bir dək, ha! Ağar məlim, ay, ağar məlim. Sənin nəslində bəkə kimsən qapı açdın, ha? Ağar məlim, ayıbdır. Ha. Arvadım deyə mənim o. Sən mənim arvadımı qabağa qoymaya danışırsan, başa düşmürəm. Söz təsir elədi, yandırdı söz mənə ola gəl, dayanam mənim. Təsir edin, özvə gəl, mənim 26 ilə hələt yolaşımdır. Mən heç onu üst-bəyüz 3 dəfə danlamamışam. Qudavı yığışdır. Mağar məlim, gəl. Qudavı yığışdır. Qudavı şeydir. Gəl, gəl otur, mağar məlim. Eləmə, eləmə. Kəsməyəcəm sən orada. Ay qızlar. Mənim də ərimi gördünüz də. Gördük. Toy boyu 3 dəfə ayaq yoluna getdim. Üçündə də gəldi mənim, bir yerdə qapıda gözlədi. Sumkamı da belə atdı çiyninə, dayandı ta mən çıxana kimi. Ürəyim, ürəyim, hələ istəyirdim içəri girim. Səhərdə arvadlar qışqırışlı çıxdım bayra. Arvur hələ saxladım. Mən səsə eşitdim. Vaaay! Belə bir səs gəldi. Səsə eşitdim. Rahatın artıq. Bax, hey, deyirəm, bax, bax, öyrən bir centilmenliyi necə olur. Qana arıq, qaz arıq, qaz arıq. Deyirəm, ay qudam, salamatı məndəkidir. Ən yaxsı, evdə qoydum, qapının ağzını bağladım, getdim toya. Bir də gəl bunun salamına pul qaçdı,
Balına paltarına pul kaçtı. Kaç yaptım da kaldı cibimde, başında dinç. Ne, Marmellim. E bak bunu yeme ha kanka. Marmellim, ben bildiğim kadar siz demiştiniz ki sizin aileniz bir aydan çoktu ki sizden uzaklaşıp gidip dedesi evine böyle bir haber var idi. Düncelek de ne doktor deyirəm. Sənin nəyə lazım deyim mənim. Özə düz taliyinə maraq onlara qədər. Doktor ürəkdə, doktor ürəkdə, doktor ürəkdə. Onu mən çox istəyirəm. Mən sağ ol, sağ olun, onu, var olun. Mən xüsusiləşdirmişəm doktoru, mən onu telefonda adın Rozvu Pantera gəlmişəm. Niyə çox istəyirəm onu? Çox sağ olun. Sağ olun. Doktor danış, ümumiyyətlə, bax, bu ne niyək, necə eləyək, bu sağlamlıqla bağlıqla. Ha, o da danışdadır, danışdadır, bu danışmağa gəlmişik. Belə söhbət edirik, oturmuşduq da toyda. Biz toyda niyə tez durduq? Nədir o? Domino oynamağa. Domino, domino. Aya, doktor da buradadır. Ya açığı mən sizə deyim ki, mənim üçün də çox maraqlıdır. Bütün gün kəs, doğra, tik. Onun üçün də mən də istəyərdim, biz siz domino oynayasınız. Siz nə kəsirsiniz, doktor? Necə? Nə kəsib doğrayırsınız? Bilmirsiniz, mən nə kəsirəm? Hələ indi bilirsiniz. Desən bilərik də, yaxından tanıyım. Kuruqa bırakmışıq kuruqa, amma ben şübhəliyiz. Mən, belə deyim, mən vəziyyətə uyğun kəsirəm. Düşəndə. Amma maraqlı olardı ki, bir mağar müəllimindən bir siz oynayasınız, mən də bu oyunu görüm yaxından. Öyrənmək istəyirsən? Bəli. Domino onu. Mən oynamayacaqdım. Əgər adı doktor deyirsən, görüm həm də baxsın. Məncə oynamayın. Maraq, nə deyirəm? Deyirəm, məncə oynamayın. Dava salacaqsınız. Qardaşı qardaşı qırdıran iki şey var. Biri puldu, biri də domino. Yox, yox, mən dava eləməyəcəm sizdən, mehribancasına. Bütün günü baxmayın. Da verib deyim. Ha, Aguda. Ha, mən burdayam. Sən burada kim qanın qaralda bilər, ha? Aya, deyirəm, əsəbləşən. Ha, bay başı. Hə, qardaş. Bay başı. Ha, nə qışqırırsan burdan da? Ha, bir səsini çıxartana başı deyirəm. Ya, tut deyirəm, burdayam. Hə, qardaş. Üstündə deyirəm, başı, daska ilə mel ola. Daska ilə mel? Nə? Taparıq da, evdən taparıq, nə olub ki? Bunlara dərs keçəcəyik. Ya, taparıq indi. Nə tez cüldüz qarca? Cırıldıq burada, haberi yok. Mən ola bilsin, üç gün güldüm buna. Bətərə, tərsə bax. Bəyə bax, bu şey soruşum. Damino nədir mahnıdır? Orada oynadıq da biz, bədə nə oynuyoruz ki? Bir dəqiqə. Bilmirəm, nə olacaq? Sənin qudan genəli, la kişi. Sən bunu mənlə oynayamazsın. Mən bilsən hansı nəsil nümayəndəsiyəm. Mən bilirəm. Bizim, bizim. Sən bilirsən, ha? Bizim nəsil yaşlanırsan sən. Mən sənə deyim ki, bizim qapıya elçi gəlir qız almağa. Bizə maraqlı dövrə, oğlan işi var, oğlan gücü var. Bizə bir dənə şey maraqlıdır. Oğlan damla oynaya bilir ya, yox. Bu vacibdir. Mənim babam, mənim babam. İndi yaşam, ay Allah kişə rəhmət eləsin. Son nəfəsində yığdı bizi, dedi ki, bütün kişi nəvələrim gəlsin. O, məclis kişi nəfərdən ibat olardı yəqin ki. Tanır bizi tanıyır. Nəsə, yığışdıq kişi. Yığışdıq kişinin başına. İndi yaşam yadıma gəlir, kişi son nəfəsində qalır ki, ey mənim oğullarım, sizə bir dənə məsləhətim var. Kim dedin? Babam. Xalik kişi. Dedim, xalik kişi, de sözü, de. Dedi, çalışın, çalışın. Napanikin daşını vurmayın. Dedi, öldü. Vay kişi, da. Dedi, öldü. Ama öyləsi kişiydi, ha. Hani bizlə oynamaq çətin də kişi. Götürə, quda, quda. Çat, doktoram ben. Oyunu başlayacağım, şimdi atar oynayacağım. Ha, çok xahiş edelim. Sizin bütün günü elinizi daşla oynuyor. Ha, yaş dayından gör. Neçədənə götürürüm ben bilmirəm, onu bu gün soruşacağım. Ha, adamlar 44 tane düşür, hala. Ha, şey. Aktörlük eləmə ki, profesör. Mən sənə deyəcəm harada, götür. Bak, doktor. Prinsə var, baxırsan da oynadınız. Bəli. Bu oyunda birinci həmşə bir qoşa gəlir. Həmşə onu maraqlamaq lazımdır. Sən də işarə eləməyin. Sən nə oyunsan, mən sənə işarə edəyim. İşarə edəyim ki, mən yol işarələri bilmirəm. Bir sənə qədər cərimələrim yığılıb mənim başıma. İşarə bilmir ki, o tanımın işarə. Bilmirəm işarə nə olasıyım. Türkü ardan bir işarə nədir? Bir qoşa kimdədir? Gəlsin görək. Məndə yoxdur. Belə qırıldı, həmin adam belə qırıldı. Məndə də yoxdur. Sən də var bir qoşu. Bilmirəm, bir qoşu nədir ki? Bir qoşu da bir iki dənə yırtıqdır. Yox, yoxdur yəqin, yoxdur. Nə oldu? Arab sivəmə, dəncə axtar bir. Daş kamdır, daş. Bəs sayın da bunu. Bəkə bura düşür. Bəkə maşınla da Nə axtardı? Sizdə olmaz, baxın. Nə axtardı? Yox, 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 məndə olsaydı, mən verərdim. Xayiş eləm, ora bura əlinizi soxun. Bu daş. Harada dey bu. Sizin hərəmizdə 7 daş var axı burada. Şkafa baxış. 7 dənə daş var adamda. Say, düzdür. Bir qoşa kimdədir? Bir dəqiqə dayan. Məndə yoxdur. Səndə var bir dənə.
Bir koşadı. Bazı salam mələyküm. 878 yük daşıma və evakuasiya xidməti qulluğunuzdadır. Peşəkar komandamızdan gəlirik, 5 dərəcə paket edirik, tam təhlükəsiz aparıb çatdırırıq, təhvil veririk özünüzə. Mənə bax bacı, maşınla yolda qalsan, cəmi bura gələk maşını da aparaq da. Bizim qiymətlər sizin cibimizə uyğundur. Bilirəm də, bilirəm. Elə ona görə sizə müraciət eləmişəm. Hə. Ha burada, amına bax həyat. Bizonsuz futbola baxırsan? Ha, soyuqda bizon olar. Ha, bizon 4 fəslinin 4-ündə olar. Bəh, bəh, bu lət daima. Göy bizon, gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Boğazım quridi. Bilin də özüm. Bəh, bəh, bəh. Ha, bizondan içdim, əhvalım düzəldi. Gedin! Qaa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 
zamanda saf suyla tokunmuş liflerden, tabii pambuk lifleri ve organik pambuk liflerinden istifade olunmuştur. Sleepy Uşak Bezi Fabriki Avrupa'nın en büyük fabrikidir. Aparan testlerin neticesinde bu bezlerin 14 saate kadar maye hopturma kabiliyetine malik olduğu tespitlenmişti. Sleepy Uşak bezinin üzerinde xüsusi sarı çizgi var ki, ıslandıqda mavi rengi değişir. Böylece işiniz daha da asanlaşır. Sleepy məhsulları ekoloji təmiz şuarı adı altında istehsal olunur. İstehsal zamanı istifadə edilen saf, təbii ve üzvü maddeler nəticəsində sıfır karbon misiyası təmin edilir. Bu oyun belə başlayır da. Ha, Vigoşana başlayır. Hamısı onu maraqlan. Nəm. Heşlə. İşimiz qabağda de bizim. Ha, profesör, diqqətli ol, gəlləm. Şərələm. Ha, nə işarı? Deyirəm ki, o uşağın ki bütün qiymətləri 5 olur, profesör. O gündəliyin gətirir 5. Bax, mən bu dəqiqə eləyəm. Elə biləm, əlaçıyam, əlaçı. Şəkim də şərəf löhfəsində. Birdən 5-dir. Heç kişi, sən söz dedim ki, şəhərə şey eləmə. Mən şəhərəl atasını ötürərəm, yox mu? 2. Onu. Ötür. Ötür, ayrı. Quda, quda. Deyir, meyvələrdən 3 meyvə var. 3-ü də balam yeməli. Birdən 3-dir. Meyvələrdən 3 meyvə var. 2 də balam yeməli. Meyvələrdən 3-ü, rus dilində deyirəm. Meyvələrdən 3-dük. Yeter fıkıs ne ya da? Danışma ya. Ya ya, burası deyirəm, burası deyirəm. Ben yeter ki filanmışsa meyvanı. Ne meyve? Meyve diyorum, sana 3 tane meyve kalır. Ay ay, başka şey deyir, deyir meyveler. Doktor, deyirəm meyvelerde şu meyve var. Doktor tutar, doktor geyimden tutar söhbəti. Yo, ben elə deyim de, bilmiyorum oyuna adiyyatı olacak olmayacak ama akşam vakti meyve yemek o kadar da düzgün sayılmır. Rasyonda bunu daxil eləməsəniz daha yaxşı olar. Mesela ben size statistika ile de diyebilirim ki... Ya ben böyle bir söz deyim. Harada sana doktor? Hep bu dede babadan da görmüş gibi hem şey yatar kanında bir meyve yemek lazımdır. Şey, mehde biraz şey olsun, yumuşasın, eləsin. Yok, yok, yok. Biz hem şey böyle görmüş ki, hasta... Ha, hara gittin? Hasta... Sana bir de üst deyi hara gidin. Rasyon ne düzeltti? Ha, neyse, neyse. Bir demiş, ona göre doktor, ona göre. Doktor, profesör sensin. Profesör, ona göre. Mənim fikrim yayıldı mı? Bilmedim ben ne oynayayım, ben ne oynamadım. Hayır, sen... Türkülüyü ne koymaz, sen de oynayarsın. Bilmiyorum ama, bilsem oynayarım. Sen bu oyunun kralısın, neyse. Yaxşı, bak bilmeyip, bilmeyip. Hayır, darıxma da, darıxma. O günlerim neyse, uşaq gəlib ya ama. Oynayır, da kaşar oynayır, da sebep edelim. Yok da yok, ben ona bir yüngülü var ya, neyse. Ha. Uşaq gəlib məlik, ata, mənə PlayStation al, mənə PlayStation al. Hə, dedi mənə alım. Alım demişkən, anası gəldi oradan. Dedi ki, yo, yo, papası, hələ alma. 10 riyaziyyatdan 3-ü var, qoy 3-ü 5 eləsin. Qoy 3-ü 5 eləsin, sonra alarsan. Elə olmadı mı, arvad? Elədi, elədi. Özdə tapışırmışam ki, 3-ü 5 eləsən, ürəyin nə istəyir, barmağımı nəyə uzatsan alacaq. Hə, 3-ü 5 eləsən. Hə, yaxşı da, bir dənə türk olsun, nə burada, biri burada, biri orada. Profesor, profesor, əsas uşaq 3-ü 5 eləsin. Hədi, 3-dən 5-i qoydu, sən qoydu. Ay, kişi, mən eşitmə, sən eşitməm nə deyirsən, onu eşitdi, nə eşitmədim. Mən bilsəm oynayaram da, soxmuşsun mənim bura. Ha, bilməyə, bilməyə. Bir də gidiyorum. 3-dən 5-ə baxayım, hiç söz bilə eləmədim. Təsadüfdür, təsadüfdür. Təsadüfdür. Sağ ol, sağ ol. Quda, quda. O sosial şəbəkədə bir şey yarandı, deyir. 5-di, 4-di. Bildin nə deyirəm? 5-di, 4-di. Piyatı mı, çitiri mi? Baxmamışam axı. Ha, deyir, doktor, o müəllimə deyir, çox gözəldir müəllimə, deyir. 5-di, 4-di, onu deyirəm. Bəli, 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 mənim tam yadımdadır, müəllim deməli, o narkomaniya ilə bağlı olan bir sujetdir.
Ümumiyyətlə, mən bir həkim kimi deyərdim ki, narkomaniyanın qabağını almalıyıq. Biz hamımız güclü olmalıyıq. Hə, beşin qabağını alaq, ondan ayırıq. Hamımız bir olmalıyıq. Bəli, gənclərimiz uçuruma gedirlər. Bu, sonsuzluğa aparan bir şeydir. Bu şeydən mən yardım eləməyim. Sən yardım eləmə. Bu yardım eləməsin. Bu yardım eləməsin. Bəli. Mən kim yardım eləməsin? Onun üçün... Gənclərik tarmaq lazımdır. Statistika ilə... Gir bura da, mən başqa şey deyirəm. Başqa şey deyirəm. 5'li 4'lü. 10 deyle. 5'li 4'lü. 3'den 4'lü. Tanışmıyor. Çok tanışmıyor. Da işaret verdi diye. Gözüne bak, gözüne bak. O 4 günlük küçükler oluyor öyle göz açın diyor. Sen de öyle göz göre. Sen de oyna ama göz göre. Oyna lan Zeynep. Oyna bak. Oyna bak. Benim. Oyna bak. Demeli. 5'li 4'lü. Onlar öyle olurlar. Hayır, onu demeli hesap verir. Ben görsem de. Sanmadın mı? 5'li 4'lü. Beşliğini oynuyorlar, gördün mü? Aha. Beşli dördü. Tanmadın beni. İkiden beş. Beşten iki olar. Beşten iki de ha, beş denen. Aysa. Aysa, oğul sen be, oğul sen. Danışıyorsun daha, danışıyor. Tam atın lafını ki, Türkçüdü bende koyundu be. Ayçi, kukut ayına şirin danışta, dilini şirin tut. Bu yaşta arvadını gönder bir dedesinin evine. Gör, sənin qızva nələr eləyə? Şirin danır. Arı. Yaxşı, yaxşı. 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 Yaxşı damlıq taşı. Ne olacaq, bunu yaxşı? Məsələ, dikkatli olur ha. Dikkatli olur. Nəyə görə? 5 sevirəm. 2-dən 6. 2-dən 6. Mənə bak, bu da. Pasa bak bu dana, pasa bak bu dana. Deyirəm, bu mesajlar zadlar haradan gəlir də. Çalış altını vurma. Altını vurma, altı koşa. Mesajlar, zadlar gelir. Çalış, altını vurma. Benim telefonum geçsin. Ben gidip çıkıyor o tarafları. Benim telefonum geçsin, sorusun ne olur. Kimi dux satar benim telefonum geçsin? Onu demirəm ben. Kimi dux satar? Uşağım mı satar, arabadım mı satar? Kimi dux satar ha? Ama ben bir şey diyeyim, bir müəllim. Ama yine de ona güvenmeyin. Bilirsiniz indi bu dəqiqə altını vurmaq çox yayılıb. Bilirsiniz. Mənə deyirəm vurmasın bu. Web, WhatsApp var, qoşullar, gələn mesajları, şəkilləri əldə eləyirlər xanımlar. Onun üçün də siz bütün diqqətli olmaq. Hələ biraz ehtiyatlı olasan. Bəli. Ehtiyatlı olmaq lazım. Çin, nədə onları istəyə oynayın. Altını vurmaqdan danışmırsınız siz. Vurur axı. Vurmayın da. İşarəm verdin, Diyan sakit de bildi o. Ne işarə verdi? Hadi işarə verdi ha. Ben işarəsini çektim ha. Gördün de kıpıf. Ha, profesör sen. O neyi göster onu. Çaş bileydim de. Çaş bu oyunu derdinden bileydim. Ha, sen güzel bir sene. Ben yerim bura dedi, zooparktı seni yöre. Ben yerim laboratoriyadır. Ben... Gör ne derim profesör? Bak su yadından çıkmasından sabah da toy diyor. Ne diyor? Sabah da toy diyor. Ha, yadından çıkmasından. Bugün kim olmasın? Eyleşi altıdan gel. He. Altından gəlim. Gecişmə də, altdan gəl toya. Sən hələ başlıyorsan. Ələ, deyirəm, bugün toya gecişmədi. Deyirəm, gecişmə də, altdan gəl. Siz də ki, elə hər şeyi dominoya yozursunuz. Düz deyir də, toyun toy vaxtı var da, toya altıdan gəlmək lazımdır. Dəvət nəmbədə nə yazılır? 18.00, yəni altıdan gəl. Ay, sağ ol. Mən də yoldaşıma elə hər dəfə onu deyirəm də, deyirəm, toya gedirik, işdən tez çıx ki, altıdan ucaq restoranda olaq. Ay, sağ ol. Türkü basır ya buranı. Ya, ya, ya. Hamısı türkü basır, 1-4-2-nə. Sən əkçi, sən niyə belə şeylərə uyursan? Deyir desin, mən heç bilməm o nə demək istəyir. Qardaş, bax, əlimdəki daşları qoyuram. Görürüz ki, təmiz oğlandı. Bax, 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 bilmirəm də, bunu bilirsən, mən onu gəl. Qarışdıram, bax, içindən. İçindən. Altıdan 4. Həh. Bilməyə bilməyə mi onu seçdim? Bilə bilməyədim ki. Gəl görə. O günü getmişəm, heç sən lətif yoxdur mu? Xəstəxanadaydı lətif. Lətif. Getmişəm meyvə almağa. Meyvəyə gitmişəm meyvə düşanına. Meyvə satana deyirəm ki, 4-4 elə. Meyvədən 4-4 elə. Dedi, nə qədər eləyim, neçə kilo? Dedi ki, meyvədən 4-4 elə. Hə, yaxşı. 4-4 elə. Yaxşı da bildi. Hansı lətif? Həcənin qazlar hansı lətif? Söz deyirəm, deyir hansı lətif. Deyirəm, görsən deyirəm. Bizim lətif qarmaq çalanma. Həəə. Mən onunla qızıma danışanda o yaxşı lətər oldu ki, o çıxı. Ələ, ələ, sənlə danışı getdi də onunla, nədir? 4-4 elə meyvədən. Mən nə edeyim bu lətif? Hədi, sənə qazlar da, ay doktor. Məlim, üzr istəyirəm sizdən. Məlim, siz doğru başa düşmürsünüz. Ay, sonra nə? Nə deyir, ay doktor? Birincisi, oyundan kənar mən bir həkim kimi deyim ki,
Xəstənin yanına hər meyvəni getmək olmaz. Niyə biz hamı şey görmüşsünüz ki, xəstənin yanına gedəndə? Başa düşmür, bir ara siz şəkər ola bilər, təzik ola bilər. Onun üçün də subtropik meyvələrə ola bilər ki, üstünlüyü verə biləsiniz. Məsələn, banan olmaz. Afiyetsin, banan zat belə. Banan olmaz. Hadi gəlin. Yaxşı. Hələ ki öpürəm. Hələ ki öpürəm səni, Quda. Yəni, Quda. O öpüşlə nə getdi mən bildim təxminən. Otur. Gəl görək, gəl görək. Oyna. Bu kişini infarkt eləmə. Məli, Lətifimlə danışdım, başımı qatdın, yeyib bilmədim kimlə oynadı. Amma mən oyunu başdan analiz edirdim. Öpürəm səni. Başdan analiz edirdim. Öpürəm səni. Mən oyunu əvvəldən tutmuşam, sən burada yanından eləmişsən ki, sənin qudan qanmır. Mən bunu deyirdim, hə? Ya şimdi orada zat deyirdin, elə bilsən, heç də bilmirəm, ay quda. Hə? Tutub, ay, işarəni tutub. Sən elə vurdun, mən heç də bilmirəm. Söyürək. Vay, bacı! Hə, bacı! Hə, qardaş. Əl kremin var. Neyin var? Əl kremin var. Krem, krem? Hə, hə. Hə, var, var, sumkamda var. Gəl cavab bunlara ver. Bu qarışdırmaqdan biraz əllərim mazal olacaq. Bəlkə də bunun içi dağılır, he, bizim xəbərimiz yox. Nə qədər ürəkdə gülmək olar, hə? Dən görüm, oyunu analiz edirəm, doktor. Diqqətli ol. Eləyək, bir yerdə analiz edək. Aysa, bu başdan, mənim qudam beşlərdən qaçdı. Öpürəm! Nə tatışmışam qudam? Maçı! Aysa, maçı! Mən bunu versəm, bunun yeri qırıldı. Öpürəm. Onu versəniz... Bunu versəm, bunun yeri qırıldı. Bu kesəcək bunlar. Bunu versəm, bunu versəm. Bunun yeri qırıldı. Bunun yeri qırıldı. Aysa, bu oyunu analiz edək. Oyun bağını da şişin. Qat ver be, oyunu qat. Bağla görək görək. Hə, bir saat oyna baxsan, dayan bir qədər. Bunu versəm, o iki dənə daş bişəcək. Bax, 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 o iki dənə daş bişəcək. Hə, çox üzr istəyir. Bu əlləri bilir, əlləri bunu versəniz bəs. Əlləri bilirəm, əki, mən deyirəm sənə qabağında, olmadı ki, bu. Dayan bir dəqiqə, bunu versəm, bu olur. Bunu versəniz. Elə eləməliyəm ki, özümdə axıda qutarım. Düzdür? Maraqlı bir şey deyil. Ürəyi partlatdım məni. Ver yazı. Beşdir, dördür. Yaxşı. Dur, vır ürəyin soğusun. Heç sən. Vır ki, soğuda, belə olmayacaq. Dur. Sən də, hörmətli gedək. Hörmətli. Ay, yaxşı. Yox, hörmətli gedək. Gedək, gedək. Mağar mənim, belə qutarır bu. Hə, belə qutarır. Amma nə qədər hanım? Burada bir qoşa kimi dalmışdı. Bir qoşa kimi dalmışdı burada. Yaxşı, ne oldu? Onu vuramırsan da məni buraya büyüm. Kızın oradadır, dəyək. Hörmətli görək, hörmətli görək. Gəl, gəl. Gəl. Bu hər dəfə belə olmur da, qardaş. Gəl. Lət, bir yerə soğum. Üzr istəyirəm, bunun axırı necə oldu, mən bilmədim. Üzr istəyirəm, həkim, basın da bayraq. Gəlirəm, gəl. Mən bir də şey başa düşmədim ki, sən orada niyə əsəbləşdin ki? Həmişə ki, oynadığımız oyun idi da. Xüsusi sponsorumuz Çiko tumlarıdır. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Bacı, mənə şirniyyat lazım, nə məsləhət görə bilərsiniz? Buyurun, dadına baxın, Darinka məhsulları. Yüksək keyfiyyətli xammaldan və İtalyan texnologiyası hazırlanan şirniyyat məhsullarıdır. Ruletlər, kekslər, şokoladlar, vaflilər və ən əsası tərkibində süd olan peçenilər sizin süfrənizin bəzəyi olacaq.
Sponsorumuz şahsi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Japonya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şahsi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Adı qeyd olunan şirkətlərin Azərbaycan üzrə rəsmi distribütörü məhz şahsi mağazalar şəbəkəsidir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şahsi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Gənclər, gənclər, səsiniz gəlsin gəncə, əlləri gömləmələri. Gəncələr, onu qeyd edirəm ki, bu günlərim gecədən zəhərə kimi DJ Dağlar oğlu sizləndir. Dağlar oğlu. Eləsə, köklənir enerji, pozitiv enerji dostlar. Hamımız bir yerdə, musiqimiz gəlsin. İlk beşdən, getdik. Qardaşın zadın gəlib çıxmaz. Gəlsin çıxsın da, haradayam ki? Evimizin altındakı diskotekadayam da. Sənin nə rahat qardaşın var. Ürək. Hacan. Ürək, deyirəm, saat 2-yə qalıb, özü gecdi. Deyirəm, bəlkə də evə getmək vaxtıdır. Ayam. Bizim ailə müasir ailədir, bizdə problem yoxdur. Hə? Elə yavaş-yavaş müasirçiliyinə gəlib çıxışıq da bu vəziyyət elə. Səs, dostlar, səs edin, səs edin! Hamımız, Nağarsız burada. Ha. Axşamınız xeyir. Ay bala. Niyə inirsiniz? Cukla cürüxdən yatmaq olmur evdə əlimizdən. Başa düşdə bir şikayətə tanış olaq. DJ Dağlar oğlu səni salamlayır. Necəsən? Bala, sən dağda dönsən, mikrorayondasan. İndi bir qələt eləmədik ki, həyət evimizi satdıq, gəldi ikinci mərtəbədən ev aldıq. Aa, səhər üst qonşunun dirəli, axşam sizin cübba cürüpümüz, biz yatmayaq, bala. Hey, bibi! Elə belə stres atırıq da, bibi. Sən stres atırsan deyə, mən stres dərman atmalıyam. Ayaqca, bibi, saat 2-yə qalıb, sən heç yatmamısan. İmkan verirsiniz yatım. Cübba cürüp, dabba cürüp, cübba. Elə ki, kicə dəqiqə sakitçi olur, gözümü yumuram, qulağımda səs dum-dum şək-şək, dum-dum şək-şək. Böyük demirsiniz, fikirləşmirsiniz, bu evin bir qocası var, bu binada bir xəstəsi var, bir körpəsi var. Bütün günü polisə də zəng vurmuşam, indi tökülüşüb gələcəklər. Saxlayın! Yanına, bibişka. Səydə bu! Hara qeysən, bibişka. Bibişka, biz burada neyirik, əylənirik da. Burada, sən əylənirsən deyə mənim gecə gündüzüm olmamalıdır. Gecə adam yatar. Gəl, qoçulub bizə bir yerdə əylənəndə. Ay, bibişka. Ay, bala, mən yatmaq istəyirəm. Başa düşdün, yatmaq. Mənə bax. Kəsin səsiniz. Bir dənə, bibişka verib. Yanına, bibişka. Bibişka, gəl, eləyək. Otursan bizlə, eşdirsən. Bax, bu diskotekan bir dənə gözəlliyib sən. Rəqs edirsən, bibişka, rəqs edirsən. Bütün fikirlərin yayınır, başa düşdü. Fikirləri var, at da. Gəl, rəqs edir, fikirdən yayın da. Bala, mən fikir atmaq istəmirəm. Mən yatmaq istəyirəm. Kəsin səsinizi, gedim evimdə yatım. Bip, bip! O, dək, dək, dək. Bip, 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 bip.
Dəlixanada bura. Qoşun, ay bibi, qoşun. Bibi, özə də ləzzət edəcək, bibi. Ay, oğlum, gələndə dayan görür. Yaxşı, eləmə. Bibi yaşlıdır, bibi inki brekdə. Bibi yatmaq istəyir. Mənə bax, bibişka. Gəl, otur bizə meyvə yiyə, əksən xırda-xırda meyvə. Qonşu yırda, düş bir də meyvə, istirahat elə gedərsən. Ay, bala. Meyvə istəmirəm. Mənim ələyim ələnib, xəlbirim göydə yellənir. Mənə istirahət lazımdır. Başım partlayır, kəsin qıbba qırır. Yaxşı, yaxşı, gəl onu belə danışaq. Demə, DJ dağlar oğlu sənəndir. Gəl belə danışaq. Bibişka, sən mən bir dənə bizon verəm, 33 saat elə. Sən bizə bax, eşsən, bizon kərəkin bizə baxırsan. Əgər sən bu müddətdə fikrin yayınmasa, relaks olmasa, çıx get şikayət elə. Demək, xoşuma gəldi. Bibi, davay bibi, getdi bibi. Nəsə deyicim bibi. Bir bizonu içib qutarana qədər Bizon içərəm, hə. Baxacam. Amma bax, polisə demişəm, onsuz da gələcək. Olmadı ki, Bibişka. Dostlar, Bibişka alqışlayırıq, alqışlayırıq Bibişkanı. Bravo, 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 bravo. Tempo, tempo, tempo. DJ dağlar oğlu. Getdi dostlar. Bibişka bax, hərəkətlərimizə. Hop. Öyrədəcək. Bunu gəlmək demək, işdən evə gəlməmişəm, sən demədin ki mənə, gedirəm, aşağı sən düşmə, birdən dava salarsan. Düşün, mən özüm söhbət eləyim, həyatsızlığıma basın, bunları dağıdım. Dedim, ay. Nədir gəlib burada, amskat mı? Hə? Ay, kişi, gəldim, gördüm ki, burada hamı fikir dağıdır, dedim, biraz mənim də fikrim dağılsın. Fikir dağılmır, sən özünü dağıdırsan burada bayağıdan. Asakal. Yəni biz burada fikirdən yayınırıq, stres atırıq, stres, boşa düşürsən. Boşul daha da güzəl. Boşul da, gəlmişsən daha. Dayıca, öz məhləmizdir də, yəni öz məhləmizdə mahnı qoyub əylənirik də, burada nə var ki? Ha, bunlara bax, ha, mən axsaqqal adamam, yeni işinlə məşğul olun, mən yatmalıyam, ha, bunun üstünə, buna bax, ha. Mən necə bir, bunun üstünə skor gələn vaxtı. Ay kişi, quluncum var idi, nətər oynadımsa quluncum bıraxdı. Bibişkanın üstünə çox nayicət eləmə də. Əmican, Avropadan xəbərin yoxdur, qocalı cavanlı fərqi yoxdur, hamı rəqs eləyir. Hə, elə deyil. Dayda, mən şəxsən Avropadan təzə gəlmişəm. Mənim təmiz zibilim çıxmışdı. İndi düzəldirəm. Bir dənə qəşəyin sənə üçün meyvə, meyvə. Otur meyvə xırda-xırda yiyin. Mən bu yaşımda, Yaxşı, meyvə yiyərəm, mən sizə baxarım, yaxşı. Qonasan, mən dayıya yiyir, dayıya gənclər, gənclər aktiv olun. Dayıya bir dənə. Gənclər, pozitiv. Pozitiv olun. Gələn vaxtımız bizi. Ne zaman yollansın? Ay! Nağaysan dede, hokka versen!
Çiğom değil la. Oğlan da geldi burada, bir yabır oldu. Bana gelmesin. Mama akşamın xeyir, ne tercih? Her vaxtın xeyir valla. Mene bak ey. Mən evde deyende ki, düşüm aşağı bunların ağızlarının payını vereyim. Dedin ki, düşmezsen əsəbisən. Düşersen ellerin kollarını sındırarsan. Siz de pis sındırmırsınız ha. Nedir bu? Bala, stres atırıq da fikrimiz dağılır. Belə atırsan stresi. Bütün gün evde oturup Azərtaşa baxmayacak. Hərdən belə şeylere de qurşanmak lazımdır. Sen bu gəncəri sıxma da. Bu gənc adamdır. Heç buna sıxırsan ki, qardaş. Ay yox, mən belə şeylərə yaxşı baxmıram. Mənim anamın, dədəmin burada olan vaxtıdır. Saat gör neçədir. Neyinir ki, mən burada relaxı da, relax. Dincəlirik. Ay yox, yox, dədə, yığışın gələk evə. Mənə bax, gedərsən, gəlmirsiniz də. Bir az dincəlim siz də, eşitsiniz. İstirahat edin, gedin də yəni dədə. Ay yox, mən yaxşı baxmıram belə şeylərə. Mənlik deyir bu. Əlişan, bu gecə ev yoxdur. Dosa bir yerdə, bir yerdə, alqışlar. Bu gecə ev yoxdur. Yaktı! Bir yerde ev yaktı! Musiki! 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 Ayo, ben ne diyor? Ayo! Valla yaktı diye hoşuma geldi. Hoşuma geldi. Haa, geçeydi, geçeydi. Geçeydi. Ha oyna. Ha. Ha oyna, oyna. Geçeydi. Bravo. Haber lan sana ha. Abi. Ben Müstan Türkcan, bana varsınız. Gördüm canım. Anam necəsən? Bana indi yaxşıyam. Mənə dedin ki bu diskotekanı köçürtməsəz mən özümü ikidən atacağım. Ne haber? Bilirsiniz. Hörmətli Müstəntik. Sizin ümumiyyətlə Avropadan haberiniz var. Da sən özündən haberin var. Mənə sən gelirsin. Abi mənə bak. Bəli. Bığlı tüspəğa. Bəli. Kışlar mı tarzı? Buyurun. Dedi ki, gelip buranı bağlamasanız, bu diskotekanı sökeceğim. Bəli, zaman sökürsen. Anadır da, neyin burada koymak olmur da. Kimi? Mamanı geldim dalınca. Apar da. Çıxır ki. Abi, mənə zəng vurup şikayet edirsiniz. Bu diskotekanı bağlayın, en çok da sen. Gece 4 bilmirsen, 5 bilmirsen, gel burada oynuyorsun. Bilirsiniz, hörmətli Müstəntik. Avropadakı inkişafı nəzərə alıb, bilirsiniz, Avropada bütün küçələrdə diskotekalar, bütün küçələrdəki o diskotekalarda insanların bir-birinə qayıb qarışması, cavan yaşlı, hamı bir-birinə elə isti münasibət bəsləyir ki... Avropada olmuşsan? Yox. Yox, nədən istəsən? Ha? Düşün qabağıma. Yox, xahiş edin. Ha, düşün qabağıma, bir baş otağıma. Yox, xahiş otağıma gəndə. Anam, sana ayrıca. Siz dağıdıram, mən burada fikir dağıdıram. Bir başa, bir başa. Mən dağıdım, onu gördüm, ona gəldim sana. Bir dənə. Orada mahnılar çoxdur, bir-bir oynayasın. Buyurun. Bacı, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə elində, onların hərəsindən 3 dəstə yığın. Bu Çikodur. Bəli. Onları götürüm. Olar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyil, bu bütün dükanlarda var. Var. Doğrudan. Yaxşı, mən getdim. Aa, elə çiçək qutublarına görə gəlmişdin. Yəni, başqa nəyə görə gəlməliydim ki? Sağ ol. Arvad, bura gəl. Buna bax.
Olivia zeytinyağı. Deyirəm birdən tərkibində konservant zad olar. Konservant nədir? Deyirəm tərkibində heç bir qatqı yoxdur. Teyxa zeytinyağıdır. Yaxşı, bunu tapıb gətirmisən, bişirdim, qutardı, sonra bunu hardan alacaq? Mənə bax, ay arvad, ölkəmizin bütün iri marketlərində var. Özəki ürək damar sisteminin, mədə bağırsaq sisteminin dərmanıdır. Yoruldum, mən öldüm. Yoruldun? Hə. Daha yorulma söhbəti qutardı. Gör uşaqçını almışam. Nə almışsan? Selipi bezləri. Bundan sonra yuxsuz gecələrə son. Doğrudan. Düz 14 saat mayeni özündə qoruyub saxlayır. Özü də Silipe bez fabriki Avropada ən böyük fabrikdir. Nədir? Üstündə də sarı xət var. O ki, istandı, avtomatik olur mavi xət. Onda bilirsən ki, aa, qırmızı ışıq yandı. Aa, nə yaxşı. Axırı ki, canım qutardı, rahatladım. Gedim bunu geyindirim uşağa. Bunun nə müsafətkələri də var? Kimdən müsafətkəsi bilirsən nədir? Mənə bax. Uşaq yatdı, da biz də gedək rahat yataq. Hara gəlsin? Uşaq sənin yerində yatıb. Gənə də divan. İnteresan adam səni. Komedi xanadan Paytaxt Salatı adlı ilk solo konsert.